Qırğızistan və Tacikistan arasında növbəti dəfə atəşkəs razılığı əldə edilib. Bunu Qırğızistan Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Kamçibek Taşiyev bəyan edib. Onun sözlərinə görə tərəflər razılaşdırıb ki, silahlı birləşmələr əvvəlkiyinə qaytarılsın. Regionda gün ərzində baş verənlər barədə Real TV-yə Qırğızistandan Türke El mediyanın baş redaktoru Ramiz Məşhedi Həsənilə danışıb. Qırğız Respublikası ilə Tacik Respublikası dövlət başçıları arasında bu gün danışıqlar olub və Bugünkü danışıqların yekununda əldə olunmuş razılaşmalar çərçivəsində Qırğızstanla Tacik Müdafiə Nazirliklərinin nümayəndələrinin Qızılbəl, Qırğızistan, Güliston, Tacikistan keçid məntəqəsi işçi görüşü keçirilib. Prezidentlərin danışığından sonra işçi görüşünün iclasının nəticəsində 4 maddədən ibarət qərar qəbul olunub. Qırğızstan-Tacikistan dövlət sərhədinin bütün hissələrində atəşkəs barədə qoşunları, yəni qüvvələri məlumatlandıraraq qoşunların qüvvələrinin daimi yerləşmiş nöqtələrinə əvvəlki yerinə çəkilməsinə başlansın. 1 may 2021-ci il saat 18-ə qədər dövlət sərhədinin Qırğızstan-Tacikistan hissəsindəki ümumi vəziyyət nisbətən sabit olaraq xarakterizə edildi. Qırğızistan Respublikası ilə Tacik Respublikasının hökumət nümayəndə heyətləri arasında Qırğız-Tacik dövlət sərhədinin delimitasiyası və demarkasiyası ilə bağlı aparılan danışıqlar bu gündə davam etdirilib. Bunun nəticəsində tərəflərin bir az öncə dediyim kimi qüvvələri və vasitələrinin əvvəlki yerlərinə çəkilməyə başlandığı bildirilir. İndi də Qırğız Respublika Sağlıq Nazirliyinin qısa bir məlumatı ilə sizi tanış eləyim. Axşam saat 19-a olan ən son məlumata görə Qırğızstan Tacikistan sərhədindəki qarşıdurma zamanı indiyə qədər 173 nəfər, o cümlədən 31 hərbiçi, 1 tibb işçisi, 131 mülki şəxs yaralanıb. Sağlıq Nazirliyinin məlumatına görə ölənlərin sayı 34 nəfərdir. Bu bölgədə artıq 7-yə yaxın kəndin əhalisi təhliyə edilib. Təhliyə nəticəsində indi humanitar e, böhran yaranıb. Əhaliyə təcili ərzaq və gündəlik tələbat malları çatdırılmalıdır. Ona görə də Qırğızistan əhalisi bütün xalqa müraciət edib. Eyni zamanda prezident Sadrçaparov da müraciət edib ki, yardıma ehtiyacı olanlara təcili yardımlar edilsin və yardım qarvanları Batken vilayətinə yola salınsın. Qırğızistanda məskunlaşan 20 minədək soydaşlarımızı təmsil edən Azərbaycan diasporu, Azəri İctimai Birliyi də bu humanitar yardımda höküməyini e, əsir gəlməyib. Qırğızistan hökuməti Tacikistanla sərhəddəki qarşıdurmada ölənlərin xatirəsini yad etmək üçün 1 2 may tarixini matəm elan edib. Qeydədəki kölkə arasında münaqişə səbəb Qırğızistan ərazisindəki Tacikistanə aid Voruq anklavında yerləşən suanbardır. Bölgedə yaz və yay aylarında suya tələbat kəskin artdığından bu qonşular arasında vaxtaşırı mübahisələrə səbəb olur. Gərginliyi artıran əsas amillərdən biri də sərhədin mübahisə xassələridir. İki ölkə arasındakı sərhəd xəttinin təxminən yarısı hələ də müəyyənləşdirilməyib.